Salam Məlimlər, hər vaxtınız xeyirli olsun. Hamınızı tez-tez aha videomuzda xoş gördük. Bu gün bu videoda mən sizlərə taksonomiyadan imtahan tipli göndərdiyim 20 sualdan ibarət olan testlərin dəqiq izahlarını çatdırıram. Çox diqqətli olun, çünki bu sınaqdakı suallar 2024-cü il imtahanı üçün taksonomiya mövzusunda son qəbul olunmuş qaydalar, son qəbul edilmiş dəyişikliklərlə bağlı olan situasiyalardır ki, imtahanda da məhz bu tipli testlərin, bu tipli sualların sizə düşməsi gözlənilir. Baxaq birinci sualımıza. Bir kvadrat tənliklərin həlli üçün iki müxtəlif metodun effektivliyini müəyyənləşdirin. Tapşırıq idraki sahənin hansı mərhələsinə uyğun gəlir? Ümumən ehtimal olunur ki, emosional psixomotor taksonomiya imtahan üçün daha arxa planda qalır. Sizin üçün əsas idraki taksonomiyadan suallar düşəcək və bu düşən suallar arasında da bu il üçün müəyyən yeniliklər, yeni qaydalar var ki, deyəcəksiniz bu qaydalar harda qeyd olunub, hansı vəsaitdə? Təhsil TV-də Azərbaycan Respublikası Təhsil İnstitutu tərəfindən sertifikasiyaya dəstək məqsədli müəyyən videolar paylaşılır ki, məhz təhsil institutu tərəfindən ilk növbədə həmin paylaşılan videolarda bəzi dəyişikliklərə işarə edildi. Ondan sonra sertifikasiya cəlb olunan müəllimlər üçün nazirlik imtahan keçirdi, sınaq imtahanı. Həmin sınaqda gördük ki, yeni qaydalarla bəzi sualları götürdülər. Və daha sonra isə sertifikasiya imtahanları keçirildi 3 gün boyunca və 3 gün ərzində yenə də biz müşahidə etdik ki, artıq bəzi taksonomiya testlərinin cavabları yeni qəbul edilmiş qaydalara əsasən fərqli cavablar olaraq götürüldü və biz artıq bunların hamısını topladıq bir yerə, aydınlaşdırdıq, dəqiqləşdirdik ki, bu il üçün yeniliklər, dəyişikliklər taksonomiyada nələrdir. Və bunlardan xəbərdar olmaq üçün diqqətlə izahlarımı dinləyin. Birinci sualda, bax, həmişə situasiyanın doğru cavabını tapmaq üçün özünüzü o situasiyada gözünüzü yumun, təsəvvür edin. Elə bil ki, siz bir şagirdsiniz və sizə müəllim tapşırıq verib ki, bax, kvadrat tənliklər vermişəm, onları həll eləməlisən. Və bunların həlləri üçün iki dənə metod var. A metodu, bir də B metodu. Bunlardan effektiv olan hansı metodursa, müəyyənləşdir kvadrat tənliyi bu metodla həll elə. Və şagird olaraq biz nə etmiş oluruq? İki metoddur, A metodu, B metodu. Biz bu metoddan effektivliyinə görə birini daha çox qiymətləndiririk ki, misal üçün mən düşünürəm ki, B metodu effektivdir və mən bu kvadrat tənlikləri B metodu ilə həll edəcəm. Yaxud başqa bir sinif yoldaşım fikirləşir ki, yox, mən düşünürəm ki, A metodu daha effektivdir və mən bu kvadrat tənlikləri A metoduna əsasən həll eləmiş olacağam. Yəni, nəticə etibarilə biz burada nə müşahidə edirik? Hər kəsə görə effektiv metod fərqli ola bilər. Bu artıq bizim özümüzün həmin metodu değerlendirme, qiymətləndirməyimizə bağlıdır. Aydındır mı? Yəni, qarşımda iki metod var. Effektivliyinə görə, hansı mənə görə effektivdir? Mən öz qiymətimi verirəm ki, tutaq ki, B metodu mənə görə effektivdir və B metoduna əsasən kvadrat tənlikləri həll edir. Yaxud da başqası fikirləşir ki, mənə görə A metodu daha effektivdir. A metodunu qiymətləndirir, seçib değerlendirir. Kvadrat tənlikləri A metodu ilə həll eləmiş olur. Yəni burada hər hansısa bir metodun effektivliyini müəyyənləşdirmək üçün bizdən idraki sahəni dəyərləndirmək fəaliyyəti tələb olunur. Doğru cavab olacaq məhz D variantı. Keçək ikinci suala. Radiusları 3 santimetr və 6 santimetr olan iki dairənin sahələri arasındakı fərqləri müəyyənləşdirin. Tapşırıq idraki sahənin hansı mərhələsinə uyğundur? Dəyərli müəllimlər, bax, daha öncə sadəcə fərqləndirmək, müqayisə aparmaq, ancaq və ancaq götürülürdü anlamaq mərhələsində, doğrudur mu? Yaxud bir önə çıxarma var idisə, biz bunu ön planda önə çıxarma ilə götürürdük təhlil etmək. Bəs burada doğru cavab nədir? Burada anlamaq deyil doğru cavab. Burada elə doğru cavab təhlil etməkdir. Niyə görə? İki dairədir. Yenə də özünüzü situasiyada təsəvvür edin. Bax, biri santimetri, daha doğrusu radiusu 3 sant olan dairədir, kiçik dairə. Biri də radiusu 6 santimetr olan böyük dairədir. Bir kiçik dairə var, bir böyük dairə var.
Bunların sahələri əlbəttə ki, bir-birindən fərqlənəcək də kiçiyin sahəsi daha kiçik kvadrat santimetr olacaq. Böyüyün sahəsi daha böyük kvadrat santimetr olacaq. Yəni sahələri də bir-birindən kiçik və böyük olduqları üçün fərqlənmiş olacaq. Deyir, bunların sahələri arasındakı fərqləri müəyyənləşdirin. Təhlil etməyin, ümumən, gəlin diqqət yetirək tərifinə. Təhlil etmək nədir? Tərifə diqqət yetirin. Təhlil etmək mərhələsində şagirdlər bir nesnəni, bir əşyanı, bir məlumatı, bir materialı ayrı-ayrı hissələrə bölüb onların bir-biri ilə fərqliliyini, eyni zamanda onların bir-biri ilə və bütöv şəkildə əlaqəsini müəyyənləşdirir. Təhlil etmək mərhələsində məlumatları müqayisə edərək ən vacib, ən səmərəli yolun müəyyənləşdirilməsi, əsaslandırılması, müəllifin mövqeyinin müəyyənləşdirilməsi, əsaslandırılması və s. fəaliyyətlər həyata keçirilir. Diqqət etdinizmi? Tərifdə nə deyir? Deyir ki, materialı ayrı-ayrı hissələrə bölüb onların bir-biri ilə fərqliliyini özündə əks etdirir. Elə burada da bəs bu fərqdən söhbət gedir də. İki fərqli radiuslu dairədir. Bu dairənin radiusunun verilən ölçüləridir. Bu ölçülərə görə biz onların ayrı-ayrılıqda sahələrini tapacağıq. Ayrı-ayrılıqda tapdığımız sahələri bir-biri ilə müqayisə eləyəcəyik və həmin müqayisə əsasında yaranan fərqi müəyyənləşdirəcəyik. Yəni görün neçə dənə fəaliyyət var burada. Bu necə anlamaq mərhələsi ola bilər? Ayrı-ayrı mən onların sahələrini tapacağım verilən ölçülərə, radiuslara görə. Ayrı-ayrı tapdığım sahələri müqayisə eləyəcəm və aradakı fərqi nə olduğunu müəyyənləşdirəcəm. Yəni görürsüz burada bir tətbiq etmədən keçən yol var. Axı anlamaq tətbiqdən daha aşağı bir fəaliyyətdir. Doğrudurmu? Bəli. Yəni anlamaq mərhələsində hələ tətbiq etməyə aid heç nə yoxdur. Amma mənim indi sizə izah elədiyim ki, ayrı-ayrı sahələri hesablayacağam bu verilənlərə görə. Axı bu artıq tətbiq etməkdir. Və həmin o tətbiq etmədən aldığım o sahənin nəticəsini başlayacağım müqayisə eləyib bunları bir-biri ilə fərqləndirməyə. Yəni mən tətbiqdən keçib bir yola gəlmişəm. Tətbiqdən sonra nə gəlir? Təhlil etmək. Tətbiqdən sonra anlamaq məntiqsiz olmaz mı? Əlbəttə məntiqsiz olaraq anlamaq tətbiqdən daha aşağı bir fəaliyyətdir. Ona görə də sadəcə bir dənə feili fərqləndirməyi nəzərinizdə tutmayın. Ümumən situasiyaya biraz məntiqlə göz gəzdirin ki, burada hansı fəaliyyətlər var? Misal üçün, burada bir dəyərləndirmə fəaliyyəti olsa, dəyərləndirməkdən keçib gedib anlamağı biz götürə bilmərik. Çünki anlamaq lap aşağıdadır. Dəyərləndirmək üstün təfəkkürə uyğun olmaq olan bir fəaliyyətdir. Ona görə də ümumən bütün situasiyaya diqqət yetirirsiniz. Bir açar feilə yox və məntiqlə düşünüb cavabı məntiqlə seçmiş olursunuz ki, tətbiqdən sonra necə anlamaq gələ bilər? Axı tətbiq varsa anlamaq daha aşağı bir fəaliyyətdir. Deməli, tətbiq yaxud da tətbiqdən yuxarı bir mərhələlər ola bilər ki, onu da götürdük təhlil etmək. Niyə görə? Qaydamız var təhlil etməkdə. Ayrı-ayrı hissələrə bölüb onların bir-birindən fərqliliyini müəyyənləşdirmiş olduq. Keçək üçüncü suala. Radiusu 5 cm olan dairənin sahəsini hesablayın. Dəyərli müəllimlər, son yeniliklərdən biri də budur ki, əvvəllər hesablamaq ancaq və ancaq tətbiq etməyə götürülürdüsə və indi bunu biz anlamaq mərhələsində də müşahidə eləyə bilirik, tətbiq etmək mərhələsində də müşahidə edə bilirik. Qaydamız nədir? Açıqlamağımız nədən ibarətdir? Əgər bizə hazır bir düstur verilirsə, hazır bir ipucu verilirsə, hazır bir tərif, qayda verilirsə, ona əsasən hesablamaq artıq götürülür anlamaq. Çünki bu sadə bir prosesdir. Verilmiş düsturu sadəcə yerinə qoyursan, hesablayırsan. Yox, situasiyada, şərtdə heç bir düstur verilməyibsə, heç bir ipucu verilməyibsə şagirdə, müəllim tərəfindən, heç bir qayda, heç bir tərif xatırlanılmayıbsa, yəni ipucu yoxdursa ki, şagird ipucusuz, müstəqil hesablamalıdır, onu götürürük tətbiq eləmək. Bəli, radiusu 5 cm olan dairənin şagird sahəsini hesablamalıdır. Yəni, müxtəlif yollarla bunu hesablaya bilər. Müəllimin şagirdə verdiyi hər hansısa bir qayda, tərif, düstur yoxdur. Deməli, bu tətbiq etmək götürüləcək. İndi buna aid digər bir test də var. Ona da baxacaqsınız.
Deyir, nə üçün radius artdıqca dairənin sahəsi artır? Tapşırıq hansı mərhələyə uyğundur? Bu düşünürəm sizə çətin gəlməz. Nə üçün sualı bizdən istəyir ki, yəni sən bunu bizə izah elə. Sən bunun səbəb-nəticə əlaqəsini müəyyənləşdir. Hansı səbəbdən, niyə görə, nə üçün radius artdıqca dairənin sahəsi artır? Əgər şagird radiusla dairə arasındakı əlaqəni başa düşübsə, əlaqələndirməyi bacarırsa, dərk edibsə, anlayıbsa, bunu izah eləyə biləcək bizə. Və bu olur anlamaq mərhələsi. 5. Xəyal etdiyiniz oyun meydançasının şəklini çəkin. Düşünürəm bu da sizə çətin olmaz. Ümumiyyətlə şəkil çəkməyi tətbiq etməkdə də ola bilər, yaratmaqda da ola bilər, anlamaqda da ola bilər. Baxır, çəkilən şəkil nə ilə bağlıdır? Bax, bu öz xəyalında, öz təsəvvüründə onu canlandırır. Yəni əslində realda elə bir şey yoxdur. Misal üçün deyirəm ki, Qız Qalasının şəklini çək. Onu biz nə götürərik? Qız Qalasının şəklini çək. Baxır və o baxdığını şəkillə icra eləyir də. Bu olur tətbiq etmək mərhələsi. Çünki o Qız Qalasını özündən yaratmayıb. Qız Qalası neçənci əsrdə tikilib yaradılmış bir memarlıq abidəsidir. Sadəcə baxır onun şəklini çəkir, yaxud sadəcə baxır onun maketini hazırlayır, tətbiq etmək, baxıb edir. Amma burada baxıb edəcəyi nəsə yoxdur. Bu şəkli çəkir, öz təsəvvüründə canlandırdığını, öz xəyalında canlandırdığını. Realda elə bir şey yoxdur, realda elə bir oyun meydançası yoxdur. O öz beynində onu canlandırır, özü dizayn edir beynində onu, özü yaratmış olur. Bu artıq olur yaratmaq mərhələsi. 6. Birinci Dünya Müharibəsinin əsas səbəblərini sıralayın. Baxın, bu da sizi çaşdıra bilər. Çünki siz öyrənmisiniz ki, əsas detalı müəyyənləşdirmək, vacib olanı, ən mühümü bunu biz tətbiq etmək, nədir bu? Təhlil etmək mərhələsinə aid edirik və buradakı əsas ifadəsi sizi çaşdırıb təhlil etməyə yönəldə bilər. Ki, əslində təhlil etmək deyil. Yenə də deyirəm, sadəcə bir sözlə taksonomiya tapılmaz. Ümumi situasiyaya diqqət yetirin. Birinci Dünya Müharibəsinin əsas səbəblərini sıralayın. Desəydim ki, əsas səbəblərini müəyyənləşdirin. Bəli, təhlil etməyə götürə bilərdiniz ki, müəyyən səbəblər var. Əsas səbəblər nə idi? Artıq beynində sən analiz edirsən, ayrı-ayrı hissələr təhlil edirsən. Bəli. Amma mən deyirəm, əsas səbəbləri sırala. Yəni burada artıq sıralamaq, sadalamaq, sadəcə yada salıb, sadəcə xatırlayıb o məlumatı ifadə etmək deməkdir. Və bu da hazır faktoloji informasiyadır. Birinci Dünya Müharibəsi bunlar tarixi faktlardır ki, sən bunları sıralayırsan, sadəcə sadalayırsan, sadəcə xatırlayırsan, yada salmış olursan xatırlamaq mərhələsi. 7. Nə üçün bitkilərin böyüməsində günəşə ehtiyacı var? Bu da bayaqçı sualdan hardasa oxşarlıq təşkil edir. Bitkilərin böyüməsinin su ilə, hava ilə, günəşlə əlaqəsini əgər şagird dərk eləyibsə, başa düşübsə, bu əlaqələndirməni aparmağı bacarırsa, bu sualı da cavablandıra biləcək, izah eləyə biləcək günəşin bitkinin böyüməsindəki rolunu və nə üçün, niyə görə bu səbəbi bizə şagird izah edə bilirsə, biz deməli onun anladığı qənaətinə gələ bilirik. Amma bu o demək deyil ki, hardasa nə üçün görən kimi tez gedin anlamaq götürün. Situasiyadan situasiyaya fərqlənə bilər cavab. 8. İki şəklə baxın. Aralarındakı 5 fərqi müəyyənləşdirin. Daha öncələr bu situasiya yalnız və yalnız anlamaq mərhələsi götürülürdü. Amma hazırda bu situasiyanı biz təhlil etmək mərhələsinə də aid edə bilirik. Bəli, bu da son dəyişikliklərlə bağlıdır. Çünki biz dedik ki, təhlil etmək mərhələsində şagirdlər ayrı-ayrı hissələrə bölüb onların bir-biri ilə əlaqəsini, bir-biri ilə fərqliliyini müəyyənləşdirmiş olur. Bax, burada da iki şəkil var qarşımızda. A şəkli və B şəkli. Aralarında sadəcə 5 fərq var və mən o 5 fərqi müəyyənləşdirməliyəm. Yəni iki şəkli diqqətlə beynimdə ayrı-ayrı hissələrə ayırıb analiz etməliyəm, təhlil etməliyəm ki, o fərqi müəyyənləşdirə bilim. Yox, desəydim ki, isim də sifəti fərqini müəyyənləşdir, bəli, o anlamaq.
da orada ayrı-ayrı detala bölmək, ayırmaq yoxdur. Amma qarşında iki şəkil var. Onların ayrı-ayrı detallarını, misal üçün A şəklinin tutaq ki, birinci hissəsi B şəklinin birinci hissəsi ilə tutuşdurduqda hansı fərqə sahibdir? A şəklinin ikinci hissəsi B şəklinin ikinci hissəsi ilə tutuşdurduqda hansı fərqə sahibdir? Görürsünüz, burada artıq məlumatı, materialı ayrı-ayrı hissələrə bölüb fərqliliyini müəyyənləşdirməkdir ki, bu təhlil etmək, analiz etmək fəaliyyəti ilə əlaqəlidir. Yəni şəkilləri dolayısıyla analiz edib bu beş fərqi müəyyənləşdirmiş oluram. 9. Hekayədəki obrazların şəxsiyyəti, xüsusiyyət və rollarını müzakirə edin. Siz öyrənmisiniz ki, müzakirə etmək adətən dəyərləndirmək mərhələsindədir. Amma biz bu test tapşırığı ilə görürük ki, müzakirə etmək feili verilib, təhlil etmək cavabı da götürülə bilirmiş. Bəli, həmin o hekayəni biz oxuyub, yaxud əsər ola bilər, mətn ola bilər, poema ola bilər. Onu analiz etməliyik, təhlil etməliyik ki, orada iştirak edən obrazlar var. Misal üçün, A obrazı, tutaq ki, pis obrazdır. B obrazı yaxşı obrazdır, yəni müsbət obrazdır, mənfi müsbət obrazlar. Onların ayrı-ayrı şəxsiyyətlərini, onların xüsusiyyətlərini, bunlar mənfi obrazlardırmı, bunlar müsbət obrazlardırmı, iştirak etdiyi rolları, ki bunlar hamısı həmin hekayəni analiz eləmək, oxuyub təhlil etməkdən keçir. Yəni hekayə bizə yazmayıb ki, A obrazı müsbət obrazdır, B obrazı mənfi obrazdır. Xeyr, mən bunu hekayəni oxuyub, hekayəni təhlil edib, analiz edib bu nəticəyə gəlirəm ki, hə, bu obraz filan fəaliyyəti yerinə yetirmişdi, filan hərəkət eləmişdi, ona görə bu obrazı mən deyirəm mənfi obraz. Yaxud bu obraz filan fəaliyyət eləmişdi, filan hərəkət eləmişdi, ona görə bu obraz müsbət obrazdır. Yəni bunları mən oxuduğum hekayəni təhlil edərək müəyyənləşdirirəm və müzakirəm də bu istiqamətdədir. Müzakirə hansı istiqamətdədirsə cavabı ona əsasən müəyyənləşdirirsiniz. Müzakirə etdiyim təhlil istiqamətindədir. Sual 10. Müasir texnoloji vasitələrin ünsiyyəti yaxşılaşdırıb yaxşılaşdırmadığına aid esse yazın. Baxın, esse yazmaq bir çox mərhələdə qarşınıza çıxa bilər. Şagird anladığı, çıxardığı nəticəyə əsasən esse yaza bilər anlamaq. Şagird verilənlərə əsasən esse yaza bilər tətbiq etmək hazır informasiya əsasən. Şagird nəyisə təhlil edib esse yazarsa təhlil etmək. Şagird öz mövqeyini bildirəcək həmin essedə dəyərləndirmək. Təxəyyülünə uyğun esse yazar yaratmaq. Yəni 5 mərhələnin 5-ində də biz bunu görə bilirik, xatırlamaq istisna olmaqla. Ona görə sadəcə esse yazmağı görüb bir bu feilə əsasən cavab seçmək tamamilə yanlışdır. Biz ümumi situasiyaya baxmalıyıq ki, yazılan esse nə ilə bağlıdır? İndi baxaq. Yazılan esse nə ilə bağlıdır? Müasir texnoloji vasitələr vardır. Misal üçün, internetdir, kompüterlərdir, telefonlardır, süni intellekt və s. Bunlar insanlar arasında ünsiyyəti yaxşılaşdırırmı? Yoxsa tamamilə əksinə, insanlar arasındakı ünsiyyətin daha da pisləşməsinə gətirib çıxarır. Kimisi deyər ki, yaxşılaşdırır, çünki artıq xarici ölkələrdə olan insanlar belə bir-biri ilə bu vasitələrlə əlaqə yarada bilir. Kimisi deyər ki, yox, artıq o köhnə dəyərlər yaddan çıxıb, artıq əvvəlki kimi qohumlar, qonşular bir-birinin evinə o qədər çox gedib gəlmir, mehribanlıq itib, hamı ancaq telefonla, kompüterlə, internetlə ünsiyyətdədirlər. Bax, artıq burada hərənin öz münasibəti olacaq. Hər kəs fərqli bir münasibət sərgiləmiş olacaq ki, mən düşünürəm yaxşı təsir edib, yaxud mən düşünürəm yaxşı təsir etməyib. Yəni müxtəlif mövqeləri, müxtəlif münasibətləri özündə əks etdirən bir esse olduğu üçün bu dəyərləndirmək mərhələsidir. 11. Əsərdə bəyəndiyin obrazın müsbət mənfi xüsusiyyətlərini qeyd et. Əsərdə bəyəndiyin obraz var və sən onun müsbət xüsusiyyətlərini, mənfi xüsusiyyətlərini qeyd edirsən. Bir çoxları çaşıb burada dəyərləndirmək götürür ki, mən bu obrazı bəyənirəm, başqası başqa obrazı bəyənir. Əslində sizdən soruşulmur ki, sizə görə əsərdəki ən bəyənilən obraz hansıdır? Belə verilsəydi sual, bəli, dəyərləndirmək. Amma siz həmin obrazın müsbət mənfi xüsusiyyətlərini qeyd edirsiniz ki, bunu
əsərləri oxuyursunuz və əsərləri oxuyub çıxartdığınız nəticəyə əsasən, əsərdən, yəni hekayədən, mətndən fərqi yoxdur. Bir nəticə çıxardırsınız ki, bu obrazın bu müsbət xüsusiyyətləri var, taş bu mənfi xüsusiyyətləri var, mənfi xüsusiyyəti oldu aqressivdir, şirin dil deyil, müsbət xüsusiyyəti oldu ki, yaxşı dostluqlar etməyi bacarır və s. və ilaxır. Yəni əsəri oxuyub başa düşməlisiniz ki, əsərdən bir nəticə çıxarmalısınız ki, o anladığınıza əsasən bu xüsusiyyətləri də qeyd eləyə bilərsiniz. Ona görə cavab anlamaq. 12. Baş qəhrəmanın hadisələrə baxışını müəyyənləşdir. Bizim öz baxışımız, öz münasibətimiz, nəyəsə öz mövqeyimiz dəyərləndirmək mərhələsidir. Yəni biz tənqidi yanaşırıq, qiymətləndiririk, dəyərləndiririk. Amma başqasının münasibətini, başqasının baxışını, başqasının mövqeyini müəyyənləşdirmək bu isə təhlil etməkdir. Bəli, burada biz başqasının məhz həmin hekayədəki, həmin əsərdəki baş qəhrəmanın hadisələrə baxış tərzini, yəni hadisələrə bir növ mövqeyini, hadisələrə münasibətini müəyyənləşdirməliyik. Necə? Əlbəttə ki, onu oxuyub təhlil etməliyik, analiz etməliyik, ayrı-ayrı hissələrə parçalayıb beynimizdə onları əlaqələndirməliyik ki, bu baş qəhrəmanın necə olub baxışı bu hadisəyə, necə olub mövqeyi bu hadisəyə. O əsərin içində yazılmayıb, ha, hazır bilik deyil. Hazır bilik verilmiş olsaydı, anlamaq mərhələsi olardı ki, oxudum, anladım, bu nəticəyə gəldim. Onu biz oxuduğumuzu analiz edərək, təhlil edərək müəyyənləşdirmiş oluruq. Cavab C variantı. 13. Neft yanacağı ilə müqayisədə bərpa olunan enerji mənbələrinin ətraf mühitə təsiri ilə bağlı əsaslandırılmış nəticə çıxarın. Baxın, siz öyrənmisiniz ki, nəticə çıxarmaq anlamaq mərhələsinin açar feilidir. Amma yenə də deyirəm, taksonomiya sadəcə bir açar feildən tutub cavabın müəyyənləşdirilməsi ilə tapılmır. Taksonomiyada siz ümumən situasiyaya diqqət yetirməlisiniz. Ümumi bir şəkildə ki, nə ilə bağlı nəticə çıxarılır? Baxır nə ilə bağlı nə? Hə, bir dənə hekayəni oxu nəticə çıxar anlamaq. Əsəri oxu nəticə çıxar anlamaq. Bu misalda nəticə çıxar anlamaq. Amma burada ümumən baxmalısınız nədən nəticə çıxarılır. Bax burada çıxarılan nəticə dəyərləndirmək üçün ki, deyir, neft yanacağı ilə müqayisədə başqa bir yanacaq növü də var ki, bərpa olunan enerji mənbələri. Deyir, bu yanacaq növünün, bu enerji mənbələrinin ətraf mühitə təsiri ilə bağlı əsaslandırılmış nəticə çıxar. Yəni sən artıq öz mövqeyini burada əsaslandırıb bir nəticəyə gəlirsən ki, tutaq ki, mən düşünürəm ki, neft ətraf mühitə daha çox ziyan vurur. Niyə? Əsaslandırmalıyam, bax, deyir, əsaslandırılmış nəticə çıxar. Çünki başlayıram artıq mən neftin ətraf mühitə vurduğu ziyanlardan nümunələr gətirməyə, ona əsasən faktlarla əsaslandırmağa. Yaxud da başqa biri deyir ki, yox, mən düşünürəm ki, bərpa olunan enerji mənbələri ətraf mühitə daha çox ziyan vurur. Çünki başlayır o da bu enerji mənbələrinin ətraf mühitə vurduğu ziyanın iqlim dəyişikliyidir, nə bilim, azon qatının deşilməsidir və s. Bunlardan faktlar gətirib əsaslandırmağa. Yəni görürsünüz, buradan çıxarılan nəticə bizim öz mövqeyimizə uyğun gətirdiyimiz əsaslandırmanı özündə əks etdirir. Ona görə burada doğru cavab olur dəyərləndirmək mərhələsi. 14. Sehirli diyarda baş verən macəra haqqında hekayə yaz. Dəli müəllim, əgər desəydim ki, tutaq ki, 44 günlük Vətən müharibəsi haqqında hekayə yaz. Və buna əsasən hekayə yazmaq üçün müxtəlif mənbələrdən araşdırma apar. Bəli, o axtaracaq, araşdıracaq, həmin informasiyaya əsasən hekayə yazacaq, bu tətbiq etməkdir. Özündən yaratmadı da, axtardı, araşdırdı, mənbələrdən istifadə etdi. Amma burada isə cavab tətbiq etmək deyil, burada isə cavab yaratmaqdır. Deyir, sehirli diyarda baş verən macəra haqqında hekayə yaz. Əslində, yəni biz bilirik ki, günümüzdə real 21-ci əsrdə heç bir sehirli diyar yoxdur. Bu uydurulmuş hər hansısa bir təxəyyülün məhsulu, beyində hər hansısa bir xəyalın məhsuludur. Bir xəyalın, bir təxəyyülün məhsulu, yaradıcı bir məhsul hesab edilir. Ona görə də buna əsaslanmış hekayə
yaradığı hikayedir. 15. Kitabi Dede Qorqud dastanının Azərbaycanın tarixini öyrənmək üçün çox mühüm mənbə olması fikrini faktlarla əsaslandırın. Baxın, burada da müxtəlif cavablar verə bilərsiniz. Misal üçün, əsaslandırmaq bilirik ki, dəyərləndirmək mərhələsində də var, təhlil etmək mərhələsində də var. Hətta əsaslandırmaq, anlamaq mərhələsində də qarşımıza çıxa bilir. Eyni zamanda mühüm olan, vacib olan, lazım olan, yəni belə bir önə çıxarma biz öyrənmişik ki, təhlil etmək mərhələsinin açar məqamlarından biridir. Biz burada cavabı nə götürək? Kitabi Dədə Qorqud dastanını. Azərbaycanın tarixini, yəni qədimdə Azərbaycanda nə olub, necə olub, ənənələr nə olubdu? Yəni, Azərbaycanın tarixini öyrənmək üçün çox mühüm mənbə olması fikrini faktlarla əsaslandır. Yəni belə bir fikir var, belə bir fikir var ki, bu dastan Azərbaycanın tarixini öyrənmək üçün mühüm bir mənbədir. Və sən məhz bu fikri əsaslandırmalısan. Hər hansısa bir fikri əsaslandırmaq təhlil etmək mərhələsi ilə bağlıdır. Amma öz şəxsi fikrini, öz şəxsi mövqeyini, öz şəxsi münasibətini əsaslandırsan, götürərsən dəyərləndirmək. Başa düşdünüz? Bu sənin öz fikrin deyil. Hazır bir fikir deyən deyir ki, hə, bu dastan Azərbaycan tarixini öyrənmək üçün mühüm mənbədir. Bu fikri əsaslandır. Sən artıq orada həmin dastanın, Kitabi Dədə Qorqudun içərisindən faktlar gətirəcəksən ki, düzdür. Misal üçün orada müəyyən bir yaşa çatandan sonra gənclər hər hansısa bir igidliyinə görə adlandırılırlar. Həmin vaxta qədər onlara ad verilmirdi. Bu Azərbaycanın qədim tarixini özündə əks etdirir. Yaxud da müxtəlif başlayacaqsınız oradan faktlar gətirməyə. Yəni sən burada həmin dastanı oxuyub, analiz edib, təhlil edib, həmin dastanın içindən axtarıb, araşdırıb, faktlar gətirib onunla əsaslandıracaqsan. Öz şəxsi mövqeyinə, öz şəxsi fikrinə, öz şəxsi münasibətinə əsaslanmayacaqsan. Ona görə bu olur təhlil etmək. 16. Az müddətdə daha çox şey öyrənmək üçün özün üçün ən rahat yol hansıdır? Tapşırıq idraki sahəndir, hansı mərhələsinə uyğunluq təşkil eləyir? Bax, dəyərli müəllimlər, burada cavab olur dəyərləndirmək mərhələsi. Niyə görə? Deyir ki, sənin özün üçün ən rahat yol hansıdır? Yəni, dolayısıyla sənin bu barədə strategiyan nədir? Sən bu barədə rahat olan yolun, istiqamətin, özünə məxsus strategiyan nə ilə bağlıdır? Artıq burada hərənin öz strategiyası vardır. Mənim strategiyam fərqlidir. Misal üçün, mən az müddətdə daha çox şey öyrənmək üçün araşdırmalara yönəlirəm. Başqası az müddətdə daha çox şey öyrənmək üçün müzakirələrə yönəlir. Başqası az müddətdə daha çox şey öyrənmək üçün kitab oxumağa yönəlir. Yəni, hərənin bir istiqaməti, hərənin bir strategiyası, hərənin bir yolu var. Bu mənim az müddətdə çox şey öyrənməyə olan münasibətimdir. Bu mənim özüm üçün olan rahat yoldur ki, bu olur dəyərləndirmək mərhələsi. 17. Kiçik bir mətn yazaraq romandakı əsas fikrə münasibət bildirin. Bax, siz öyrənmisiniz ki, mətn yazmaq, yaratmaq ola bilər. Mətn yazmaq, tətbiq etmək ola bilər. Amma həmçinin dəyərləndirmək də ola bilər. Niyə görə? Çünki siz bu mətn vasitəsilə roman, əsər, hekayə, mətn fərqi yoxdur. Nəsə bir şeydir, oxumusunuz bunu. Burada əsas bir fikir var, əsas fikir var. Əsas fikir müəyyənləşdirmək üçün onu oxuyub anlamalısınız. Əsas fikir müəyyənləşdirmək, anlamaq. Daha doğrusu, belə deyək də, ideyanı, o fikri, o kulminasiya nöqtəsi nədir, onu müəyyənləşdirmək üçün anlamaq. Eyni zamanda da əsas olan fikri müəyyənləşdirmək üçün onu təhlil etmək lazımdır. Bu ayrı məsələ. Və siz bu fikrə, əsas fikrə, misal üçün romanda əsas fikir tutaq ki, ana obrazıdır. Yaxud romanda əsas fikir vətənpərvərlikdir. Yaxud romanda əsas fikir sevgidir. Sevginin gücüdür. Bax, siz buna öz münasibətinizi bildirməlisiniz. Münasibət bildirmək nədir? Tənqidi yanaşmaqdır, öz dəyərini verməkdir, öz qiymətini verməkdir də dəyərləndirmək. Və siz bu münasibətinizi
Biri var danışaraq bildirirsiniz şifahi, biri var yazılı. Bu dəfə siz öz münasibətinizi yazılı, mətn şəklində bildirməlisiniz. Yəni bu mətn yazmaq, hansısa hekayə yazmaq, hansısa bir əsər yazmaq, yaxud mətn yazmaq, yəni o düşündüyümüz yaradıcılıqla bağlı deyil. Burada yazdığınız mətndə münasibətinizi əks etdirirsiniz deyə olur dəyərləndirməyin mərhələsi. Verilmiş əsəri bitkin hissələrə ayırın və ona başlıq verin. Bu da maraqlı suallardan biridir. Bu, anlamaq mərhələsidir, dəyərli müəllimlər. Bitkin hissələrə ayırmaq nə deməkdir? Birincisi, oxuyub anlama bacarığımız olmalıdır. İkincisi, söz bazamız olmalıdır. Leksikonumuz olmalıdır. Bu nə deməkdir? Yəni, qrammatikamızda öz əksini tapan ifadələrin biz həqiqi mənasını, doğru mənasını bilməliyik. Mən baxıram ki, biraz qruplarla işləyəndə görürəm bunlarda zəifliyiniz var. Yəni söz bazanız zəifdir. Bu da kitab oxumamaqdan, mütaliə etməməkdən irəli gəlir ki, oxuyub anlama bacarığının da zəif olmasına gətirib çıxarır. Ümumən insanda söz bazası, lüğət tərkibi aşağı olanda oxuyub anlaması da əlbəttə ki, zəif olur. Yəni oxuduğu fikir tamam başqa bir fikir olur, amma onu tamam başqa cür başa düşür, qavrayır. Çünki müəyyən ifadələrin mənasını dərk eləmir, anlamır. Misal üçün, əsəri bitkin hissələrə ayırmaq nə deməkdir? Kim izah edər bunu? Bitkin hissələrə ayırmaq böyük bir əsərdə tutaq ki, 100 səhifədən ibarətdir. Yəni, mən kiməsə deyirəm bunu hissələrə ayır. Baxıram ki, ayırıb hissələrə. Tutaq ki, A hissəsi. Baxıram A hissəsini oxudum, sonra B hissəsinə keçəndə elə A hissəsinin müəyyən bir hissəsi B-nin içində var. Yəni, bu düzgün hissələrə ayırmaq olmadı. Amma başqa bir şagirdim həmin bu 100 səhifəlik 100 səhifə özünü belə deyək də geniş həcmli olan bir əsəri belə bir hissələrə ayırıb ki, tutaq ki, 2 səhifəni bir hissəyə verib, 10 səhifəni bir hissəyə verib. Yəni orada o qeyri-simmetriya olsa da səhifə sayında, amma bitkin fikir var. Misal üçün, A hissəsində görürük ki, sırf ananın oğlu ilə dialoqudur. B hissəsinə keçəndə o iş hissədən fərqli olan 10 səhifədə artıq atanın oğlundan olan münasibətidir. Yəni konkret sərhəd var hissələr arasında. Konkret sədd var, konkret bitkinlik var. Yəni A fikri tamam bitdi, sonra keçdi B hissəyə. Başa düşdünüz? Bitkin hissələri ayırmaq bu deməkdir və bunları ayırmaq üçün də sən o əsəri oxuyub başa düşməlisən, dərk eləməlisən, məğzini anlamalısan ki, fikir harda tamamlanır, artıq növbəti hissəyə onu ayıra biləsən. Və başlıq vermək üçün də yenə də həmin hissələri başa düşməlisən, anlamalısan ki, onunla əlaqəli başlıq verəsən. Durub ananın oğulla dialoquna ata nəsihəti başlığı versən, təbii ki, bu məntiqsizdir. Deməli, sən oradan oxuyub heç nə başa düşməmisən. Yox, ananın oğulla olan həmin o A hissəsinə, birinci hissəyə ana məsləhəti, ana nəsihəti adı versən, deməli əla. Sən artıq oxuduğunla əlaqələndirmə apara bilirsən, məntiqin işləyir və sən həmin hissəni adlandıra bilirsən. Anlamaq mərhələsi. 19. Əsərdə şairin kədər, həsrət hisslərini nə dərəcə inandırıcı, təsirli ifadə edib etmədiyinə münasibət bildirin. Bax, bu olur dəyərləndirmə mərhələsi. Bəziləri çaşıb təhlil etmək götürür. Biz demişik ki, başqasının münasibətini müəyyənləşdirmək, bayaq dediyi obrazın münasibətini müəyyənləşdirirsən. Başqa birinin münasibətini, başqa birinin baxışını, başqa birinin fikrini sən tapıb müəyyənləşdirirsənsə, bu təhlil etməkdir. Yox, öz münasibətini, öz fikrini bildirirsənsə, deməli bu sənin özünün tənqidi yanaşmağındır. Bu sənin özünün qarşı tərəfə verdiyin qiymətdir. Buna dəyərləndirmə deyirik. Bax, burada da sən özün münasibət bildirirsən, şairin münasibətini tapmırsan ki, götürüb təhlil etməyə götürəsən. Əsərdə şairin kədər, həsrət hisslərini nə dərəcədə inandırıcı, nə dərəcədə təsirli ifadə etməsinə, yaxud ifadə etməməsinə sən öz münasibətini bildirirsən. Başa düşdünüz? Şair verilməsi siz orada çaşdırmasın. Sən yenə də nəticə etibarilə öz münasibətini bildirirsən. Misal üçün, mənim münasibətim, bu əsərdə şair heç də inandırıcı verməyibdir bu hissləri. Mənim münasibətim belədir və başlayıram həmin əsərdən müəyyən nümunələr gətirməyə. Yaxud başqası deyir ki, mən fikirləşirəm ki, bu əsərdə şair həqiqətən də
filan yerləri daha təsirli ifadə eləyib. Niyə? Artıq başlayır əsərin həmin hissəsindən nümunə gətirmək ki, misal üçün, bu. Yəni burada öz şəxsi münasibətini bildirirsənsə, əsərdə şairin işin özün tərəfindən qiymətləndirirsən. Bu, dəyərləndirmək mərhələsidir. Sonuncu 20-ci sual. Verilmiş düsturdan istifadə edərək otağında quraşdıracağın kitab rəfinin uzunluğunun eninə olan nisbətini hesabla. Taksonomiyadakı önəmli dəyişikliklərdən biri düstur məsələsi. Daha doğrusu bayaq buna toxunduq biz hesablama ilə bağlı yuxarıda. Qoy həmin sualı bir də açım sizin üçün. Bir dəqiqə. Dedik, niyə görə orada cavab tətbiq etməkdir? Neçənci sual idi o? Hə, bu idi da üçüncü sual. Bax, hesablamaq. Hesablamaq. Dedik, burada şagirdə müəllim tərəfindən heç bir düstur verilməyib, heç bir ipucu verilməyib. Ona görə də sadəcə nəyəsə yerinə qoyub hesablamaq tələb olunmur. Bəlkə uşaq bu sahəni başqa yolla tapmış olacaq. Yəni, bəlkə heç o düsturdan istifadə edilməyib, bəlkə özünə məxsus bir yolla hesablayacaq. Ha, burada hansısa bir düstur adı çəkilməyib ki, biz deyək ki, hə, düsturu başa düşüb hesablayıbdır. Ona görə bu tətbiq etməkdir. Heç bir ipucu, heç bir düstur verilib ifadəsini görmürük. İndi axırıncı suala baxın. Burada da hesablamaq var. Burada da hesablamaq var. Amma burada verilmiş bir düstur var. Şagirdə bir ipucunun təqdim edilməsi, şagirdə bir ipucunun verilməsini biz müşahidə edirik. Düsturu hazır şəkildə vermişəm şagirdə. Və şagird hazır şəkildə həmin düsturu sadəcə qoyacaq yerinə rəqəmləri hesablayacaq. Qurtardı getdi. Bu olur anlamaq mərhələsi. Görürsünüz, yuxarıdakı fəaliyyətə nisbətən bu daha bəsit, bu daha sadə bir fəaliyyətdir. Yenə də yadınızda qalsın, əgər hansısa bir düstur, yaxud bir ipucu, bir qayda, bir tərif müəllim tərəfindən təqdim olunursa şagirdlərə və sadəcə yerinə qoyularsa, hesablayırlarsa anlamaq. Yox. Heç bir şeyi verilməmiş şəkildə, təqdim edilməmiş şəkildə hesablama əməlini aparırsa, olur tətbiq etmək. Və bəzən görə müəllimlər bunu götürür Azərbaycan dilinə, nə bilim ingilis dilinə, sifətə, saya, feilə də istəyirlər tətbiq eləsinlər. Bu qayda yalnız və yalnız hesablama prosesinin aparılması ilə bağlıdır. Yalnız riyaziyyatla bağlıdır. Dayıdırıb bunu Azərbaycan dilinə, ingilis dilinə, nə bilim fransız dilinə, alman dilinə, rus dilinə xahiş edirəm. Tətbiq eləyib beyninizi qarışdırmayasınız. Dəyərli müəllimlər, videonun sonuna gəldik. Ümid edirəm sizin üçün faydalı oldu. Ümid edirəm burada öyrəndiklərinizi, bu videodan izlədiklərinizi imtahanda düzgün şəkildə tətbiq eləyə bilərsiniz. Hələlik növbəti dərslərdə görüşənə qədər sağ olun.